Azərbaycanın səsi verilişində bu həftə final gecəsi yaşandı. Final gecəsində yaşanan çox maraqlı məqamlar elə sırada gələn süjetimizdə. Axşamın xeyir olsun Azərbaycan, Azərbaycanın səsi yarışına xoş geldiniz. Bugün həm musiqi üçün möhtəşəm bir gündür, həm də bizim üçün. İlk öncə təşəkkür musiqimizi təbrik edirəm. Azərbaycanın səssi yarışmasında bu həftə Elvin və Ayla final həyəcanı yaşadı. Nəhayət, Azərbaycanın səsi Elvin Ordubadlı oldu. Elvin Ordubadlı! Biz çox şadıq bu günkü günə. Sevincimizə qatıldıq. Kəndinə dəstək qarşısında baş çəkirəm. Bütün Azərbaycan xalqının qarşısında baş əyirəm. Baş əyirəm ona görə ki, mənim oğluma dəstək durdular. Mənim oğlum dönə-dönə buralarda əskildim, mən evdən baxdım, gələnmədim. Sağatım üstündə, gələnmədim. Amma Elvin, amma Elvin. Elvinə dodaq olmadı. Ayla isə məğlubiyyəti ilə qəti barışa bilmədi. Uduzduğuma görə ağlamıram, sadəcə bütün xalq bilir ki, kim layiqidir, kim udmalıydı. Mən özümdən razı deyiləm, bir şey deyiləm. Bu vaxta qədər nə bilir, bir dəfə demişəm ki, mən layiqidim və yaxud bunu xalq da bilir ki, mən layiqidim. Və mən qismət bilirdim, amma nəsə, mən yenə də öz sözümü deyirəm. Mən çıxılma görə yox, mən sadəcə öz əziyyətimə və valideynimin əziyyətimə görə ağlamıram. Elvini o ki var mühakimə etdi. Sadəcə buna görə və bir dənə söz demək istəyirəm ki, burada mənim kimi 64 nəfər uşağın içində heç kəs əziyyət çəkmir. Sadəcə mənim öz əziyyətimə yazığım gəlir, həm də mənim yaşına baxın, onun yaşına baxın, mənim elədiyim şeylərə baxın, onun elədiyim. Sən yəni birinci deyilsənsə, buna görə ağlama, özünü ələ al. Yəni sən yarışmadan sonra da özünü sübut elə, yəni kliplər çəkdir, mahnılarla tamaşaçıların qarşısına gəl. Çünki sənin səsin bu səhniyə lazımdır. Çünki o qədər səssiz müğənnilərimiz var ki, yeni simalar axtarıq. Çünki artıq əvvəlki müğənnilərimizin kaprizindən yorulmuşuq. Məndən heç kəs inciməsin. Ola bilsin ki, deyərlər ki, Elza, misal üçün, mən sözümü görürsünüz, dedim. Kimi harada görürəm, onu dedim. Ayla da istedadlı qızdı, Ərənin özünə görə öz istedadı var. Bu bir SMS yarışmasıydı. İndi burada sadəcə layiqli qazanmadı, SMS qazandı. Bir indi SMS-in də böyük fərqi var. Yox, indi çox istedadsız da demək olmaz. Hərənin öz publikası, hərənin öz dinləyicisi, hərənin öz stili var, imici var. Sənin də öz janrın var, gözəl gələcəyin var, gözəl qızsan, çox gəncsən. İnşallah, elə bundan sonra çox öyrənəcəksən, oxuyacaqsan. Elvin də dəstəkləyirdi, hətta bu gün onun uğuruna da təbii ki, mən sevinirəm. Sevindim də. Hətta əlimi tutmuşdu Elvin, deyir ki, məndən çox daha sən əsirsən, əlin əsir. Amma nədənsə Aylan valideynini biraz həyəcan içində də ola bilər, nəsə anlaşılmazlıq oldu.
Olur da indi təbii ki hər birimiz başa düşməliyik ki bu əgər bir konkursdursa iki nəfərdən biri seçilməlidir. İnanın ki yəni hər qohum belə olmaz. Bu qədər işdən, bu qədər can yanan biri sağ əli, sol əli ilə, o birisi sağ əli ilə bir-birinə vururdu. Yəni bunu heç kim demir ki əllər belə elədi. Yəni o qədər içlərində sevgi var ki bir-birlərinə də. Yəni bu qohumluqda bir birlik olduğuna görə mən onları alqışladım. Qismət bu bir yarışmadır. Əsas yarışmada birinci olmaq deyil. Əsas bu yarışmada sonraki həyatlarında o davam etdirəcək. İstənilən halda bu emosiya olmalı idi. Mən hətta gələn kimi də söylədim Aylanın anasına söylədim ki biz nə olur olsun səbirli olun. Əgər Ayla birinci olsaydı qarşı tərəf belə eləyəcəkdim. Bu yarışmaya gələndə artıq məsələn mən bilirdim ki hər şey ola bilər. Yəni, ola bilər ki, sənin ürəyini istəyən bir insan birinci olsun. Ola bilər, sən istəmədiyin birinci olsun. Bu SMS-dən asılı olan bir şeydir. Respublikamızın